Salam, hörmətli izləyicilər. Bugünkü videomuz 9-cu sinif ədəbiyyat fənnindən kiçik summativ qiymətləndirmə 5-in suallarının izahı ilə bağlı olacaq. İzaha keçməmişdən əvvəl kanalımıza abunə olmağı, videonu bəyənməyi və paylaşmağı unutmayın. Bunları elədinizsə, yallah başlayaq. Deməli, birinci sual belədir ki, Qaytar mənim qüdrətimi Azərbaycan əsərinin müəllifi kimdir? Bəxtiyar Vahabzadə, Məhəmməd Hüseyn Şəhriyar, Elçin, Əlkərim, Xəlil Ultuş. Bəli. Birinci deməli müəllif kimdir? Xəlil Ultuşdur. İkinci sual. Heydər Baba Salam əsərinin janrı nədir? Poema. Bəli, məşhur Azərbaycan ədəbiyyatının ən gözəl poemalarından biridir Heydər Baba Salam poeması. Talvar əsərindən verilmiş nümunə ilə bağlı doğru fikir müəyyənləşdirin. Bir də qalmasın yerdə gərək günahdır. Burada ənənəyə görə nimətin yerdə qalması qəbahət hesab olunurdu. Ağacın əfsanəvi ağac olduğu hesab olunurdu. Neçə illik əziyyətin yerdə qalmaması nəzərdə tutulurdu. Tut müqəddəs meyvə sayılırdı. Yerə tökülmüş tutlar yığılmasa günah sayılır. Təbii ki, yəni bunlar günah sayılmırdı. Bu əsərin qəhrəmanı Əli Abbas kişidir və o yəni sadəcə özündən uydurmuşdu. Cavab burada B-dir. Deyir ki, Xartunun 100 yaşı vardı, 100-dən artıq yaşı vardı. Onun üçün elə deyirdi. Yəni əfsanəvi ağac hesab olunurdu. Sonra dördüncü. Millət millət olur, arzu niyyəti, inamı, inadı, öz imanı ilə misraları hansı əsərdəndir? Təbii ki, hansındandır? İstiqlal əsərindəndir. İstiqlal poeması ilə bağlı yanlış fikir müəyyənləşdirin. Xudafərin körpüsü Azərbaycan iki yerə parçalanır, iki yerə bölünməsinin rəmzi kimi verilir. Poemada xalqımızla bağlı, vətənimizlə bağlı talihli problemlər əksini tapmışdır. Bir ikən iki olan xalqımızın qovuşacağına və vətənimizin bütövləşəcəyinə şair inamı güclüdür, doğrudur. Əsərdə xalqımızın necə övladlarının mübarizəsindən, şəhidlərimizin qanı bahasında əldə edilmiş müstəqillik və azadlıqdan qürurla danışır. Bu da düzdür. Güneydə Cənubi Azərbaycandakı istiqlal hərəkatı poemada yüksək dəyərləndirilir. Bu düz deyil. Niyə görə? Çünki güneydə yox, Şimali Azərbaycandakı istiqlal hərəkatı yüksək dəyərləndirilir. Cavab E. 6-cı sual. Bəndlə bağlı yanlış fikir müəyyənləşdirin. Yanlış. Heydər baba çəkdi mənə gətirdin, yurdumuza, yuvamıza yetirdin. Yusifi uşaq ikən tirdin. Qoca Yaqub itmiş zəmdə tapıbsan, qavallayıb qurd ağzından qapıbsan. İndi variantlara baxaq. Baxaq varianta. Nədir variant? A variantı. Deyir ki, Şəhriyar vətənli Yusif özünü Qoca Yaqub kimi təqdim etmişdir. Bənddə bəzi fikirlər üstünlük şəkildə verilmişdir. Ana torpaq onun təbiəti üçün kövrəlmiş şairin həsrəti ifadə olunmuşdur. Şair vətən həsrətini onun yurduna dönməyə məcbur etdiyindən danışır. Sonuncu misrada simvoldan istifadə olunmuşdur. Burada cavabımız hansı olacaq? A variantı. Niyə görə? Deyir ki, Şəhriyar vətənli Yusif özünü Qoca Yaqub kimi təqdim etmişdir. Xeyr, əksi olmalıdır. Şəhriyar deməli vətənini Qoca Yaqub, özünü isə Yusifə bənzədirdi. Cavab A variantı olacaq. 7. O çöllərdə Təbrizimin Əlhəniri ayaq izi var deyərkən nəzərdə tutub. Bəli, yəni burada oğlunu nəzərdə tutur. Bu şeir bilir ki, Xəlil Rza Ultuşun Qaytar mənim qüdrətimi Azərbaycan şeirindəndir və Xəlil Rza Ultuşun oğlu da Təbriz Xəlilbəyli yəni Qarabağ müharibəsində şəhid olmuşdur. Yəni burada Təbriz deyərkən də oğlunu nəzərdə tutur. Nəzmlə yazılmış əsərlərin altından xətt çəkin. Yəni burada nəzmlə yazılan deyəndə nə nəzərdə tutulur? Yəni şeir formasında yazılan əsərlər nəzərdə tutulur. Yəni burada da şeirlə yazılan Heydər Baba Salam poemasıdır. Talvar əsəri olmaz, hekayə janrındadır. İstiqlal, Qaytar mənim qüdrətimi Azərbaycan şeirləridir. 9-cu suala baxırıq. İstiqlal əsərindən seçilmiş misralarda duyulur. Suyun gəlməsinə şübhəm yox mənim, bir vaxt şırıl-şırıl su gəlin arxa. Şairin atalar sözlərini yaxşı bildiyi, ana dilimizin atalar sözlərindən yaşadığı belə bir şey yoxdur. İkiyə bölünmüş xalqın nə vaxtsa birləşəcəyi, D. Suyun müqəddəsliyi, vətən heç vaxt birləşə bilməyəcək. Yəni belə şey heç vaxt deməz, eyni heç vaxt deməz Bəxtiyar Vahabzadə. Bir də Bəxtiyar Vahabzadə İstiqlal əsərinin müəllifi və C olacaq. Yəni ikiyə bölünmüş xalqın nə vaxtsa birləşəcəyi. 10-cu bax. Heydər Babaya Salam əsərində şair oxuyaydım çoban qaytar quzunun misrası ilə hansı Azərbaycan xalq mahnısını xatırladır? Bəli, təbii ki, Sarı Gəlin. E variantı. 11-ci suala baxaq. Talvar əsərinin məzmunun xüsusiyyətləri ilə bağlı doğru fikir müəyyənləşdirin. 1.
Düzdür, hadisələr tək şəklində əks etdirilmişdir, yəni nədənsə danışılır. İkinci, əsər epik növdə hekayə janrındadır. Bu da düzdür, hekayədir. Müharibənin vurduğu mənəvi zərbələrin nəticələri Əli Abbas kişinin düşüncələrində dəyişiklik yaratmışdır. Xeyr, müharibədən filan söhbət getmir burada. Həm xoş, həm də hüzünlü günlərdə insanların birgə olması, böyüyə hörmət kimi motivlər ön plana çəkilmişdir. Öz peşəsini sevən əsl əməkçi insan obrazı yaradılmışdır. Bu da düzdür. 1, 2, 4, 5 olacaq cavablarımız. Sonuncu suala baxaq. 12-ci sual deyir ki, yəni bu səhifədə sonuncu sual. Nömrələnmiş ifadələrə əsasən uyğunluğu müəyyən edin. Aha, deyir ki, nurlu dağsan, zülmət dağı devirəcək, yıxacaqsan. Yəni bu hansı əsərdəndir? Xəlil Rza Ulutürkün Qaytar mənim qüdrətim Azərbaycan şeirindəndir. Deyir ki, deməli nurlu dağ, bəli bilir ki, burada epitet, nöqtənin yerinə olmalı epitetdir. Yəni burada nurlu dağ və zülmət dağı. Burada isə təşbih işləmişdir. Yəni cavabımız olacaq 1-ə C epitet, 2-yə D təşbih olmalıdır. Əgər ifadə vasitəsilə istəsəydi, onda təzadla işlənirdi. Nur və zülmət. Yəni bir-birinə əks olan xüsusiyyətlərdir. 13-cü suala baxaq. Sxemi Elçinin Talvar hekayəsindəki hadisələrin ardıcılığına görə tamamlanır. Əli Abbas kişinin bütün qohum-əqrabanın xar-tut yığması, nöqtə-nöqtə, Əli Abbas kişinin öz qapılarının kandarında skamyanın hazırlanması işini tamamlaması. Yəni bu arada olan tapmalıyıq. O arada olan da nədir? Əli Abbas kişinin Talvar olmaz, bu da sonradır. Bu birinci əvvəldədir, bu da olmaz. Alətlərindən yaxşını seçib aparır satmağa, bəli bu. Bir də satmağa aparır, ancaq sata bilmir. 4 və skamer hazırlama işini tamamlaması, Əli Abbas kişinin tamamlaması, ondan sonra nöqtə-nöqtə Əli Abbas kişinin gecə yuxudan keçinməsi. Və bu arada olan isə nədir? Bilir ki, orada Talvarı hazırlayandan sonra balaca xanım da neynir? Deyir ki, mən üçün də bir dənə düzəltmədim də, yayda oturaq dincələk. Və o da deyir ki, neynir? Bir dənə də sən üçün düzəldirəm, ancaq gecə dünyasını dəyişir. Yəni olacaq 4, 5 cavabımız, yəni A variantı. 14-cü suala baxaq. Heydər Baba Əssalam əsəri üçün doğru fikirləri müəyyənləşdirin. Fars dilində yazılıb, xeyr, heca vəznindədir, sözsüz bəli heca vəznində yazılmışdır. Üçüncü nədir? 3 hissədən ibarətdir, xeyr 2 hissədən ibarətdir. Bu da düz deyil. Doğru olanlar istənilirdi, bəli. Doğru olan istənirsə, bir də 4 olacaq. Şeir vahidi bənddir. 1-2-125 bənddən ibarətdir. Və İstiqlal əsərinə aid doğru fikri seçin. Sonuncu sual. Gülüstan müqaviləsi xatırlanır, bu sonda qalsın. Sonuna baxaraq buna Xocalı faciəsi yad edilir. Xeyr, belə bir şey yoxdur. Xocalı faciəsindən danışılmır. Səttarxan hərəkatına rəğbət var. Xeyr. Yəni burada Cənubi Azərbaycandakı Səttarxan, Xiyabani filan onlardan söhbət getmir. Vətənin birləşəcəyi inam yoxdur. Niyə yoxdur? Elə əvvəldə dedikdə Sucanlarxa sözsüz bir də gələcək. Yəni inam var. Ayrılmış heç bir xalq birləşə bilməyib. Yəni belə bir şey də yoxdur. Bəxtiyar Vahabzadə ümumiyyətlə belə şey deməz. Yəni cavabımız olacaq A. Yəni Gülüstan müqaviləsi də orada tikanlı məftil, ifritə adlandırılır. İzahımız bu qədər. Yenə deyirəm, izahımızı bəyəndinizsə videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. İnşallah videolarımız davamlı olacaq. Sağ olun.